Bakıda müxtəlif illərdə 700 bal toplamış iki məzunun toy mərasimi keçirilib. Ucal Ağamədov 2009-cu ildə qəbul imtihanından 700 bal toplayaraq Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinə qəbul olub. Nərmin Məmmədli isə 2013-cü ildə qəbul imtihanından 700 bal toplayaraq Dövlət İdarəçilik Akademiyasının Hüquq Fakültəsinə qəbul olub. Hər iki gənc bakalavr təhsilindən sonra xaricdə təhsil alıb. Ucal İspaniyada, Nərmin isə İsveçdə təhsillərini davam etdiriblər. Təbrik edirik. Thank you.